Daxilişlər Nazirliyinin Instagram sosial şəbəkəsindəki rəsmi səhifəsinə müraciət edən bir nəfər qadın özünü sosial şəbəkədə polis kimi təqdim edən şəxslə tanış olduğunu, daha sonra həmin şəxsin ona hədə-qorxu gələrək pul tələb etdiyini bildirib. Müraciət dərhal nəzarətə götürülüb və həmin şəxsin tapılması istiqamətində əməliyyat axtarış tədbirlərinə başlanılıb. Nəsimi rayon polis idarəsi və 19-cu polis bölməsi əməkdaşlarının həyata keçirdikləri tədbirlərin nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Sumqayıt şəhər sakini Elmir Sultanov saxlanılıb. Araşdırma zamanı saxlanılan şəxs özünü polis əməkdaşı kimi təqdim edərək, sosial şəbəkədə tanış olduğu qadına hədə-qorxu gələrək ondan pul tələb etdiyini etiraf edib. Elmir Sultanovun yaşadığı evə və idarə etdiyi avtomobilə baxış zamanı polis mayoru xüsusi rütbəsi olan paltarlar, polis əməkdaşı görüntüsü yaratmaq üçün əldə etdiyi suvenir qandal, polis şevronları və iş üçün əhəmiyyət kəsb edən digər maddi sübutlar aşkar olunaraq götürülüb. Məndən polis formasını harda olduğunu soruşduqda, mən Nəsim rayon polis idarəsi əməkdaşlarına polis formasını təxminən 2-3 il bundan əvvəl eyni ilə o polis formasına görə məsuliyyətə cəlb olunduğum 2019-cu ildən o forma o vaxtlardan məndədir. Və Bakı şəhərində belə deyə, hərbi geyim dükanlarını birindən almışdım. Formada yalnız və yalnız şəkil falan çəkdirmişəm, maşında və ya evdə. İstintak tədbirləri zamanı müəyyən edilib ki, Elmir Sultanov bir neçə il əvvəl də eyni əməli törətdiyinə görə, yəni özünü yalandan polis əməkdaşı kimi təqdim edərək insanlardan pul tələb etdiyi üçün Cinayət Məcəlləsinin 182.1-ci hədə-qorxu ilə tələb etmə və 310-cu vəzifəli şəxsin səlahiyyətlərini mənimsəmə maddələri ilə məhkum olunub. Bu dəfə də onun barəsində Nəsimi rayon polis idarəsində Cinayət Məcəlləsinin 182.1-ci hədə-qorxu ilə pul tələb etmə maddəsi ilə cinayət işi başlanılıb. İstintak və əməliyyat tədbirləri davam etdirilir.